Salam hörmətli izləyicilər, hər kəs xoş gördük. 17 aprel 2024-cü il, gördüyünüz bu bozaq qulaq yanıb alan maz satışa çıxıb. Maz sahibinin dediyinə görə ikinci qarına 2 ayda doğub, maşallah olsun altında super damazlığa yararlı dişi balası var hal-hazırda. Gün ərzində maz sahibinin dediyinə görə 2 evinə, yəni səhər axşam təmiz 6 litr süd qıya süd verir baladan əlavə. Kim istəsə əlaqə saxlaya bilər, qiyməti 1850 manata deyir, real alıcı olsa aşağı yeri var.